Salam aleykum. Hardayam, Ramanı safozdayam. Bir dənə təzəyik çıxıb. Qiyməti heç nəsiyə. Düz bir sənardadır. Yoldan 20 metr, 30 metr məsafədədir. Yeri çox gözəl yerdədir. Pətəy market var, onun arxasındadır. Qəşəngdir. 3 otaqlı evdir. Qiymətini deyirəm birincisi də, sonra evi çəkirəm. 28.500 manata. Real puldan gəl, biraz endirim eləmə. Böyük yoxa, biraz endirim. Təmirə bax. Təzə təmirdən çıxıb. Ponlu təmir. Bir dənə burada bir gəldi. Böyük yataq otağıdır. Ölçülər həqiqətən çox genişdir. Yəni bura pul qoymaya ehtiyacı yoxdur. Yəni, hazır al, bu günləri köçəcək. Qazı, suyu, işığı, hamısı var. Wi-Fi nə kimi var? Qalacaq Wi-Fi-dir. Bir dənə gəldi, bir dənə burada otağımızdır. Bunun ölçüsü qəşəngdir. Otaqdan da bir dənə də otağa giriş var. Bunu məsələn yataq otağı eləyib, buranı balca desk otağı eləyə bilərsən. Bir dənə burada da bunu elə ya desk otağı elə, yəni eləyə bilərsən. Qiyməti çox yaxşıdır vallahi. Bugünkü gündə yerinə görə çıxdı, marşrutlar elə oradan işləyir. 20-30 metrliyinə işləyir. Həyəti də var normal. Bir dənə burada gəldi. Burada bir dənə mətbəximizdir. İndi mətbəx mövbədə yadı yoxdur. Burada da hamam salonu idi. Al, köç, yaşa vəziyyətdədir. Burada da bir dənə həyətidir. Həyəti genişdir, maşallah. Burada bir dənə böyük həyəti var. Yəni, maşallah, genişdir. Arqa saxlayın, yoluna qoyalım. Barata qoysun, qapı maşın da girə bilər yəni həyətə. O cür vəziyyətdədir. Sağ olun.